1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibətilə Neftçi Peşəkar Futbol Klubu və komandamızın rəsmi tərəfdaşı Bella Pizan'ın dəstəyi ilə xeyriyyə tədbiri keçirilib. Bu məqsədə təşkil olunan mərasimdə Ağqaralarla Azərbaycan çempionu olan Yaponiyalı ulduz futbolçu Keisuke Honda da iştirak edib. O, Ümid Uşaq Evinin 20-yədək üzvü ilə görüşərək onlarla səmimi söhbət edib, eyni zamanda uşaqlara hədiyələr təqdim edib. Belə ki, Honda uşaqların sağlam gələcəyi və təhsilləri üçün məktəbə 10 kompüter hədiyə edib. Bundan savayı, şəxsi büdcəsindən uşaqların təlimi üçün illik kompüter müəllimi və 2 futbol məşqçisi tutduğunu bildirib. Mən onlara kömək etmək istəyirəm. Düzdür, bu mövsümdə ağır oyunlarımız oldu, amma bunları reallaşdırmaq üçün məhz bu günləri gözləyirdim. Hər şeydən əvvəl uşaqların arzularını və xəyallarını gerçəkləşdirmək istəyirəm. Həmçinin bundan sonra onlara necə yardımcı ola biləcəyimi düşünürəm. Kompüterləri əbəs yerə almamışam. Onların sağlam gələcəyi və təhsilləri üçün bunlar çox faydalı olacaq. İnanıram ki, onlar da bundan maksimum yararlanacaqlar. Eyni zamanda uşaqlara futbolun sirlərinə yerlənmək üçün də bir illik məşqçi təyin etmişəm. Bəlkə də bu bir il onların həyatını dəyişəcək. Burada olduğum üçün də olduqca xoşbəxtim. Çempion oldum, həddən artıq isti münasibət gördüm. Bəlkə də heç nə yadda da qalmadım, amma düşünürəm ki, məni hər zaman yaxşı xatırlayacaqsınız. Ümid edirəm, Neftçi növbəti mövsümdə də çempion olacaq. Mənsə bura gəlib onlarla birlikdə qalibiyyəti qeyd edərəm. Ümumiyyətlə, buradan ayrılsam da, hər zaman Azərbaycanı diqqət mərkəzində saxlayacağım. Bundan sonra Ümid Uşaq Evinin 3 üzvü Milli Rəqslə Keisuke Honda'nın qarşısında çıxış edib. Neftçinin rəsmi tərəfdaşı Bella Pizza da uşaqları sevindirib. Nümayəndəlik tədbir iştirakçılarına toplar hədiyə edib. Bella Pizza'nın nümayəndəsi Eyva Hüseynov da Yaponiya legionerin təşəbbüsünü müsbət qiymətləndirib. Çox sevincliyik, yəni Neftçinə əməkdaşlıq eləyirik. Əlimizdən gələni uşaq evi uşaqlar üçün, ümumiyyətlə bütün uşaqlar üçün dünyada nəsə eləyə biliriksə, cüzi bir miqdarda çox sevincliyik. Honda'nın burada olmağı bizi çox sevindirir. Biz Neftçi ilə əməkdaşlıq edirik, bu da bizi sevindirir. Uşaqlarla nə qədər çox tədbir keçirsək, nə qədər çox təşəbbüslər eləsək, mənə elə gəlir ki, bu çox faydalı olacaq. Sonda qeydə aldığımız bu baxışlarda isə gələcəyə necə böyük ümid olduğunu görməyə bilməzdik. Siz bizim gələcəyimizsiz. Biz hər zaman sizinləyik. Biz birlikdə güclüyük.